Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. İşğalçı Ermənistanın bəzi hökumət dairələrində Nikol Paşinyanın həyat yoldaşı Anna Hakobyanın baş nazir vəzifəsinə namizəd ola biləcəyi düşünülür. Onun xeyrinə bir çox arqument var. Moderator az xəbər verir ki, bu haqda politik amnəşli məlumat yayıb. Birincisi, hazırda Anna Hakobyan özü bir çox vacib məsələ barədə qərar verir və Paşinyan onun xəbəri olmadan vacib qərarlar vermir. Ərindən fərqli olaraq Anna'nın döyüşməsi və silahlı bir dəstəyə rəhbərlik etməsi də vacib məsələdir. Bu dəstənin Qoruz şəhərini tərk etməməsi faktı o qədər də vacib deyil. Anna Hakobyanın parlamentin hökuməti önlü deputatları üzərində də böyük təsiri var. Qeyd edilən hökumət dairələri Azad Arşakyanın ictimai rəyləri yoxlamaq üçün bu fikri medialardan birində səsləndirməsini təklif edib. Xatırladaq ki, bir gün əvvəl Azad Arşakyan saytların birində belə demişdi. Bir araya gəldiniz, Nikolu qovdunuz, ancaq Anna Hakobyan seçilsə nə edəcəksiniz, deyə erməni nəşri yazır. Ermənistanda itkilərlə bağlı yeni rəqəmlər açıqlanır. Oxu24.com xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyinin hərbiçiləri və könüllülər arasında 2-ci Qarabağ savaşında həlak olanların sayı 10.764 nəfərə, yaralıların sayı 16.364 nəfərə, itkin düşənlərin sayı 763 nəfərə çatıb. Qarabağlı ermənilərə gəldikdə isə onlar arasında 3.522 nəfərin öldüyü, 6.000 nəfərdən artıq erməninin yaralandığı, 234 nəfərin hələ də tapılmadığı vurğulanır. Azərbaycan, Rusiya və Ermənistan tərəfindən imzalanan 10 noyabr bəyannaməsinin şərtlərinə əsasən, Qarabağa yerləşdirilən sülh məramlıların qələbə paradında iştirak edəcəyi ilə bağlı fərziyyələr artıb. Ortaya çıxan iddialar sosial şəbəkələrdə müzakirələrə və etirazlara səbəb olub. Məsələnin aktuallığını nəzərə alan Coreş, az hərbi ekspert Ədalət Verdiyev ilə əlaqə saxlayıb. İddialara münasibət bildirən Ədalət Verdiyev bildirib ki, Rusiya sülh məramlıların paradda iştirakı gözlənilmir. Rusiya sülh məramlılarının paradda iştirakı gözlənilmir. Bu, onların indiki vəziyyətdə statuslarına da uyğun gəlmir. Həmçinin sülh məramlıların paradda iştirakı xalqımızın əhval ruhiyyəsi ilə uyuşmayan addım ola bilərdi. Hesab edirəm ki, Rusiya qələbə paradında yalnız hərbi atəş və səfir səviyyəsində təmsil oluna bilər. Bakıda qələbə paradına hazırlıq davam edir. Bugün dekabrın 10-unda baş tutacaq qələbə paradının məşqləri keçirilib. Xəzər Xəbər Azı məlumatına görə, Vətən müharibəsində qələbəyə həsr olmuş hərbi paradda 3.000 nəfərdən artıq şəxsi heyət, 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş etdiriləcək. Parada nümayiş etdiriləcək vasitələr arasında Ermənistan ordusunun döyüş meydanında qoyub qaçdığı texnikalar da var. Vətəndaşlar və qonaqlar parada məşqlərini maraqla izləyiblər, hərbi parada Azərbaycanın qələbə bayrağı da təqdim ediləcək. Yerevanın ictimai yerlərində insanların zirehli jiletlərdə və xüsusi formalarda olması polis əməkdaşlarına etibarsızlığın göstəricisidir. Report News Amanistanadan xəbər verir ki, bunu Ermənistan polisinin keçmiş rəis müavini Avanis Kaçaryan özünün Facebookdakı səhifəsində yazıb. Ermənistanın baş naziri Nikol Paşinyanın tərəfdarlarının aksiyasından bəhs edən keçmiş rəis müavini bəzi şəxslərin paytaxt küçələrində zirehli jiletlərdə olmasına diqqət çəkib. Onlara kimsə izah etsin ki, öz görüntüləri və boş sözləri ilə dinc aksiya iştirakçıları üçün hazır provokasiyalardır. Onların bircə ictimai sayışı müdafiəsi ilə məşğul olmaları çatmırdı, o qeyd edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bugün Azərbaycana gələcək və Qarabağdakı atəşkəsdən sonra ilk dəfə həmkarı İlham Əliyevlə görüşəcək. Redaktor az xəbər verir ki, Ərdoğanın Bakı səfəri 2 gün davam edəcək. Görüşdə həm iki ölkə arasındakı münasibətlər, həm də Qarabağdakı son vəziyyət müzakirə ediləcək. Ərdoğan Əliyev görüşü zamanı atəşkəs prosesi ətraflı qiymətləndiriləcək. İki lider atəşkəsi izləmək və nəzarət etmək üçün yaradılan Türkiyə-Rusiya mərkəzi ilə bağlı son vəziyyəti də müzakirə edəcəklər. Ortaq mərkəz üçün həyata keçirilən fəaliyyətlər müzakirə olunacaq. Danışıqlar zamanı Türkiyə və Azərbaycanın birlikdə atdıqları addımlar barədə qiymətləndirmələr aparılacaq. Tibbi ərazi bölmələrini idarə etmə birliyi koronavirus infeksiyası ilə bağlı əhaliyə müraciət edib. Redaktor azı məlumatına görə müraciətdə deyilir. Bu günlərdə virusla mübarizədə cəmiyyət olaraq ən böyük fədakarlıq sınağından birlikdə keçməyə çalışırıq. Hər gün doğmalarımızın, əzizlərimizin də içində olduğu minlərlə insanın virusa yoluxması bu bəlanı nəfəs qədər yaxınımızda hiss etməyimizə səbəb olur.
Virusla ən yaxşı və ilkin mübarizə, eyni zamanda onun təsir gücünü azaldacaq tədbir özümüzü və ətrafımızı qorumaqdan başlayır. Hər kəs öz evinin qoruyucu qəhrəmanı olmaqla bütün cəmiyyətin qəhrəmanına çevrilə bilər. Vacib işimiz olmadığı halda küçəyə çıxmayıb, evimizdə qalaraq COVID-19 virusunun yayılma tempini zəiflətmək, dövlətimizə və həkimlərimizə ən böyük mənəvi dəstəkdir. Birlikdə olduğumuz zaman öhdəsindən gələ bilməyəcəyimiz heç bir mənəyə yoxdur. Qəhrəman komandolarımız, canımızdan can bildiyimiz ləyaqətli Azərbaycan-Türki qardaşlarımıza 83 milyonluq millətimizin sevgisini, məhəbbətini və salamlarını çatdırmaq üçün Bakıdadır. Publikas xəbər verir ki, Türkiyənin Milli Müdafiə Nazirliyi ölkəmizdə hərbi parada hazırlaşan türkiyəli hərbiçilərin videosunu Twitter hesabında məhz bu sözlərlə paylaşıb. Türkiyə Müdafiə Nazirliyi həmçinin paylaşımında məşhur Çırpınırdı Qara Dəniz şeirinin misralarını da paylaşıb. Sırmalar sarsam qoluna, incilər düsəm yoluna, fırtınalar dosun yana yol ver, Türkün bayrağına. Suriyanın şimalında PKK-YPG nəzdində fəaliyyət göstərən və əsasən yerli ermənilərdən formalaşdırılmış erməni batalyonu Qarabağdan geri qayıdıb. Ermənilərin üzləşdikləri məğlubiyyətin qisasını almaq üçün Türkiyə, Azərbaycan və Rusiyada mülki hədəflərə qarşı terror hücumları planlaşdırır. Virtual Zorqun xəbərinə görə, bu haqda Bursa Hakimiyyət qəzeti Türkiyə təhlükəsizlik qaynaqlarına istinadən bildirir. Suriyanın şimalında erməni batalyonu PKK-fit terror təşkilatı tərəfindən 2019-cu ilin aprelində Türkiyəyə qarşı savaşmaq üçün yerli ermənilərdən və əsasən muzlulardan formalaşdırılıb. Həmin batalyonun bu ilin yayında Qarabağa göndərildiyi haqda xəbər vermişdik. Bildirilir ki, erməni batalyonu Qarabağda gedən müharibədən Suriyanın şimalına geri dönüb, Ermənistanın bu müharibədə məğlub olmasına görə Azərbaycan və Türkiyə ilə yanaşı Rusiyanı da günahkar sayır. Türkiyə ordusunun uğurlu əməliyyatları nəticəsində rahat hərəkət edə bilməyən separatçıların qondarma erməni batalyonu bölgədə mövcudluğunu qoruyub saxlamağa çalışır. Amma onları gözləyən acı aqibətdən xilas ola bilməyəcəklər, mənbə bildirir. Bölgədəki təhlükəsizlik qaynaqları onu da deyirlər ki, erməni batalyonu Suriya rejiminin nəzarətində olan ərazilərdə sərbəst hərəkət edir və fəaliyyətlərini orada planlaşdırır. Çünki Əsəd rejimi ilə yaxşı münasibətlərə malikdir. Əldə edilən məlumatlara görə, Ermənistanın Dağlıq Qarabağda uğradığı ağır məğlubiyyətin ardınca PKK-ya bağlı erməni qrupları səs-küylü terror aksiyaları planlaşdırmağa başlayıb. Erməni batalyonu bu məğlubiyyətdə Rusiyanı da günahkar bilir və nəticədə Türkiyə, Azərbaycan da daxil olmaqla Rusiyada da mülki hədəflərə qarşı canlı bombalarla terror hücumları həyata keçirməyi planlaşdırır, mənbələr bildirir. Suriyanın şimalına qurulan erməni batalyonuna 2017-ci ildə Haqqada Şillə döyüşlərdə öldürülən erməni Nübar Ozanyanın adı verilib. Qruplaşma əsasən solçu, ideologiya malik ermənilərdən formalaşdırılıb. Batalyonun rəhbərləri arasında Ermənistan ordusunun zabitləri və istifadə olan generalları da var. Azərbaycan və Türkiyə arasında media məkanında strateji əməkdaşlıq anlaşma memorandumu imzalanacaq. Redaktor az xəbər verir ki, bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, iki ölkə arasında ümumi media platforması yaradılacaq. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bugün ölkəmizə səfər edəcək. Liviyada döyüşən muzlulardan ibarət Wagner qruplaşmasının keçmiş komandiri döyüşün niyə uduzduqları ilə bağlı açıqlama verib. Redaktor azı məlumatına görə, Marat Qabidullin Türkiyənin müdaxiləsini diqqətə almadı. Buna görə məğlub olduq, deyə qeyd edib. O döyüşlərini məğlub olduqlarına görə komandirlərə inamlarını itirdiyini, Türkiyə ordusunun müdaxiləsini yetərincə qiymətləndirilmədiyini deyib. Qabidullin döyüşə düzgün hazırlaşmadıqlarını da əlavə edib.